Təşəkkür edirəm, hörmət xanım sədir, hörmətli həmkarlar, media təmsilçiləri. Nəhayət bölgəmizdə sülhün bərqərar olunması yolunda ilk addımlar atılır. Qazağın 4 kəndi vətənə qovuşmuşdur. Növbədə digər 4 kəndimizin də işğaldan azad edilməsi gözlənilir və bu kəndlərin də geri qaytarılmasına zərrə qədər şübhə ola bilməz. Bütün bu prosesin müəllifi möhtərəm cənab prezident Müzəffər Alibaş komandan İlham Əliyevdir. Bölgəyə sülh bir mənalı şəkildə lazımdır və bu bölgədə yaşayan bütün xalqların milli maraqlarına və dövlətçiliyinə tamamilə uyğundur və onunla üstə düşür. Bölgəyə sülhün və təhlükəsizliyin gətirilməsi üçün ilk növbədə erməni işğalına son qoymaq lazım idi. Bunu Müzəffər Ali Başkomandan qəhrəman silahlı qüvvələrimizlə 44 günlük müharibədə və ondan keçən zaman kəsində nəhayət 2023-cü ilin sentyabrında separatçı xunta rejimini yerlə bir etməklə əsasını qoydu, təməlini qoydu və dərhal da 44 günlük müharibədən sonra xüsusi sülh proqramı ilə, 5 məntli sülh proqramı ilə çıxış etdi. Buna qarşı çıxanlar oldu. Ən müxtəlif səviyyələrdə manisini türətməyə çalışdılar. Xüsusilə Fransa kimi bugün özünün dövlətçiliyi ilə, onun taliyyə yüklü məsələləri ilə məşğul olmağı bacarmayan Fransa kimi ölkələrin də müqaməti qırıldı. Ermənistandakı faşist cəmiyyətin müqaməti qırılmaqdadır. Bugün orada yeniliklə cəhalət və faşist düşüncəli cəmiyyət arasında bir döyüş gedir və əminik ki, nəticə etibarilə yenilik bu cəhalətin və faşist düşüncəli insanların üzərində qələbə çalacaq və regional sülhün gətirilməsinə bütün manilərdən qalxacaqdır. Bütün bunların hamısının təşkilatçısı, memarı, möhtərəm cənab prezidentdir. O, bölgəyə sülh gətirməyi qəti şəkildə qarşıya qoyub və bu yolda ciddi addımlar atılır. Mən əminəm ki, yaxın gələcəkdə cənab prezidentin bölgəyə gətirdiyi bu sülhə görə o Nobel sülh mükafatına layiq olan, ona mənəvi haqqı olan dövlət xadimlərindən biri kimi həm də tarixə düşəcəkdir, çox sağ olun.